Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir, kürsülü və qoşadaşdır, qazı, suyu, işığı daimidir. Sənədi kupçadır, evin və torpağın. Evin dörd bir tərəfinə keçid mümkündür. Qarşısında eyvanı da var, həyətdə besetka da inşa olunub. Həyət qapısı jalüz qapıdır. Ətrafı da tam yaşayışdır. Yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi, Savalan yaşayış massividir. İpoteka üçün də yararlıdır. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu laminatdır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Üçüncü otaq. Və girişdə sağ tərəfdə isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi, Savalan yaşayış massividir. 3 sotda 4 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 115 min manat. Qiyməti yenidən qeyd edim, 115 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.